Bugün Azərbaycanda bələdiyyə seçkiləri keçirilir. Səsvermə prosesi saat 8-də başlayıb, 19-da başa çatacaq. Seçkilər zamanı Respublika üzrə 1606 bələdiyyə 15156 üzv seçiləcək. Bələdiyyə seçkilərində 13 siyasi partiya iştirak edir. Bələdiyyə seçkiləri işğal altındakı 7 seçki dairəsi istisna olmaqla 118 seçki dairəsini əhatə edəcək. Qeyd edək ki, Azərbaycanda sonuncu bələdiyyə seçkiləri 2014-cü il dekabrın 23-də keçirilib. Cabir Məmmədov, Səs TV.